Prezident İlham Əliyev Tacikistanın paytaxtı Düşənbədə keçirilən Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət görüşündə çıxış edib. Hörmətli İmaməli Şarifoviç, hörmətli dövlət başçıları, əziz dostlar. İlk öncə Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət iclasının işində fəxri qonaq kimi iştirak etmək məqsədi ilə dəvətə görə Tacikistan Prezidenti hörmətli İmaməli Şarifoviç Rahimova təşəkkür etmək istərdim. Eyni zamanda bu tədbirdə Azərbaycanın iştirakına verdikləri dəstəyə görə hörmətli həmkarlarıma minnətdarlığımı bildirirəm. Mən qardaş Tacikistana bu il ikinci dəfə səfər edirəm. Apreldəki dövlət səfərim səfər çərçivəsində qəbul olunmuş qərarlar və imzalanmış sənədlər münasibətlərimizin strateji xarakterini bir daha təsdiq etdi. Tacikistan prezidentinin Azərbaycana dövlət səfərini səbirsizliklə gözləyirik. Əminəm ki, səfər əlaqələrimizin daha da möhkəmləndirilməsinə xidmət edəcək. Azərbaycan və bu fürsətdən istifadə edərək dost Tacikistan xalqını müstəqillik günü ilə təbrik etmək istəyirəm. Azərbaycan və Mərkəzi Asiya ölkələrinin xalqlarımızın çox əsrlik qardaşlıq münasibətləri bağlayır. Ortaq mədəni köklər dövlətlərarası əlaqələrin möhkəm bünövrəsini təşkil edir. 30 ildən artıqdır ki, biz müstəqil dövlətlər kimi həm iki tərəfli, həm çox tərəfli formatda fəal şəkildə qarşılıqlı fəaliyyət aparırıq. Bir-birimizin müstəqilliyini, suverenliyini və ərazi bütövlüyünü dəstəkləyirik. İqtisadi əlaqələri fəal şəkildə inkişaf etdiririk. Mərkəzi Asiya və Azərbaycan artan iqtisadiyyatı, demoqrafiyası və geosiyasi potensialı ilə dünya siyasətində strateji əhəmiyyətə malik olan vacib, vahid tarixi, mədəni, coğrafi regiondur. Mən Məşvərət Şurasının işində ilk dəfədir iştirak edirəm və əminəm ki, əminliyimi bildirmək istəyirəm ki, regional əməkdaşlığın bu formatı ölkələrimizin və xalqlarımızın daha da yaxınlaşmasına zəmin yaradacaqdır. Son 2 il ərzində mən Mərkəzi Asiya dövlətlərinə 9 səfər etmişəm. Bu müddət ərzində bütün qardaş dövlətlərin başçıları Azərbaycana dəfələrlə səfərlər ediblər. İlin sonuna qədər qarşılıqlı səfərlərin fəal dinamikası davam etdiriləcək. İki tərəfli əməkdaşlığın mühüm meyarlarından biri qarşılıqlı ticarət və sərmayələrin artımıdır. Sevindirici haldır ki, həmin iki istiqamət üzrə göstəricilər davamlı artıma malikdir. Keçən il Azərbaycanın Mərkəzi Asiya ölkələri ilə ticarət dövriyyəsi 3 dəfədən çox artıb. Bu ilin 7 ayı ərzində isə daha 50%. Birgə sərmayə fondları yaradılıb. Növbəti 3 il üzrə 1 milyard dollardan artıq qarşılıqlı sərmayələrin həcmi razılaşdırılıb. Biz sənaye əməkdaşlığı, maşın qayırma, avtomobil sənayesi, gəmi qayırma, kənd təsərrüfatı, xüsusən də pambıqçılıq, ipəkçilik, bağçılıq və heyvandarlıq sahələrində çox sayılı layihələri artıq həyata keçiririk. Mehmanxana işi və turizm sahəsindəki sərmayə layihələri ilk icra mərhələsindədir. Biz Mərkəzi Asiyadan olan şirkətlərin Azərbaycanda bu yaxınlarda yaradılmış ələt azad iqtisadi zonasına marağını görürük. Nəqliyyat və logistika sahəsi münasibətlərimizdə mühüm yer tutur. Azərbaycan Mərkəzi Asiya ölkələri üçün Türkiyə və Avropa bazarları istiqamətində etibarlı tranzit ölkəsidir. Əks istiqamətdə tranzitin əhəmiyyəti də az deyil. Mərkəzi Asiyadakı qardaşlarımız bilir ki, Azərbaycanın bütün nəqliyyat, logistika infrastrukturu onlar üçün açıqdır. Şərq-qərb mərşrutu ilə yük daşınmalarına artan tələbatı təmin etmək məqsədi ilə Bakı-Tbilisi-Qars dəmir yolu tərəfimizdən müasirləşdirilir. Gələn il həmin yol ilə yüklərin həcmi 1 milyondan 5 milyon tona qədər artırılacaq və buna paralel olaraq Bakı Ticarət Limanının imkanları bugünkü 15 milyondan 25 milyon tona qədər artırılır. Azərbaycan Xəzərdə 50-dən artıq gəmidən ibarət ən iri ticarət donanmasına malikdir. Mərkəzi Asiya ölkələrindən yük göndərilənlərin artan tələbatını nəzərə alaraq biz
qəmi qayırma zavodunun imkanlarının genişləndirilməsi üzərində fəal çalışır. Yeni sərmayə layihələri başa çatdıqdan sonra istehsal olunan tanker və quru yük daşıyan gəmilərin sayı bugün ildə 6 gəmidən 10-15 gəmiyə qədər artacaq. Daha böyük həcmdə tranzit yüklərin cəlb etmək üçün tariflərin optimallaşdırılmasını, tənzimləyici və gömrük prosedurlarının sadələşdirilməsini və ahəng darlığını təmin etmək zəruridir. Tranzit daşınmalarının şəffaflığının və daşınmalar prosesinin iştirakçıları üçün bərabər şərtlərin təmin edilməsində mühüm meyarlardan biri şərq-qərb nəqliyyat dəhlizinin rəqəmsallaşdırılmasıdır. Ölkələrimizin arasında əməkdaşlığı yeni sahəsi fiberoptik infrastrukturun yaradılmasına yönəlmiş və üzərində fəal çalışdığımız rəqəmsal İpək yolu layihəsidir. Hörmətli həmkarlar, bu İl BMT-nin Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün xüsusi proqramı SPECA-nın yaradılmasına 25 il tamam olur. Mən dəyərli dövlət başçılarına rəsmi dəvətlərə göndərmişəm və 2 aydan sonra noyabrda Bakıda sammitdə sizi görməkdən məmnun olaram. Bugün keçirilən görüşə dəvətə görə bütün dövlət başçılarına bir daha təşəkkürümü bildirmək istəyirəm və Mərkəzi Asiyanın qardaş xalqlarına sülh və əminamanlıq arzu edirəm. Sağ olun diqqətinizə görə. Çox sağ olun.